Moskva vilayətindəki Crocus City Hall konsert zalında baş verən terror aktı ilə bağlı son qərar açıqlanmayıb. Bu barədə Rusiya prezidentinin sözçüsü Dmitri Peskov müsahibəsində deyib. Jurnalist Kremlin mətbuat katibinə araşdırmanın nə yerdə qaldığını, baş verən hadisədə Ukraynanın əlinin olub-olmadığını soruşub. Peskov isə cavabında hələ heç bir rəsmi versiyanın olmadığını və bir müddət gözləməli olduqlarını söyləyib. Bu arada Ukrayna müdafiə nazirliyinin baş kəşfiyyat idarəsinin rəisi Kiril Budanovdan da gözlənilən açıqlama gəlib. O bildirib ki, Rusiya ölkədə terror aktının hazırlandığından fevralın 15-dən xəbərdar idi. Budanovun sözlərinə görə bu onunla bağlı informasiya terrorçuların Suriyadakı kəşfiyyat köbəsindən keçib və oradan Moskvaya gedib. Baş kəşfiyyatçı sonda onu da bildirib ki, Rusiya terrorçuların hardan gələcəyini, hansı 2 ölkənin ərazisində yerləşəcəyini öncədən bilirdi. Xatırladaq ki, martın 22-də Moskva vilayətinin Krasnogorsk şəhərində Crocus City Hall konsert zalında yerli Knik Rock qrupunun səhnəyə çıxışı ərəfəsində terror aktı baş verib. Silahlı şəxslər konsert zalının binasına soxulub, atəş açıb və məkanı yandırıblar. Sonra isə hadisə yerindən qaçıblar. Son məlumata görə ölənlərin sayı azı 140 nəfərdir. 11-i uşaq olmaqla 360 nəfər yaralanıb.